Məlumat verildiyi kimi, Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluq tərəfindən həyata keçirilmiş birgə əməliyyat istintaq tədbirləri nəticəsində Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidmətinin, sahil mühafizəsinin, vəzifəli şəxslərinin qanuna zidd əməllərinin qarşısı alınıb. Priyet.org Dövlət Təhlükəsizliyi Xidmətinin rəsmi saytına istinadən xəbər verir ki, faktla bağlı Baş Prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində başlanmış cinayət işi üzrə Dövlət Sərhəd Xidmətinin rəis müavini general-leytenant Nağıyev Əfqan Vəlioğlu, Dövlət Sərhəd Xidmətinin yüksək rütbəli hərbi qulluqçuları və mülki şəxslər şübhəli şəxs qismində saxlanılıblar. Hazırda araşdırmalar davam etdirilir. İctimaiyyətə əlavə məlumat veriləcək. Baş prokuror Kamran Əliyevin əmri ilə Azərbaycanda 5 rayonun prokuroru vəzifədən azad edilib. Təqaüdə göndərilənlər Xətai rayon prokuroru Yusif İldırımzadə, Sabunçu rayon prokuroru Ceyhun Şirinov, Nəsimi rayon prokuroru Salman Məmmədli, Qəbələ rayon prokuroru Məqsəd Orucov və Yevlax rayon prokuroru Elxan Pənahovdur. Hürriyet orqun məlumatına görə, Qafqazinfo bu məqamda işdən çıxarılan prokurorların qohumluq əlaqələrini araşdırıb. Belə ki, uzun illərdir Xətai rayonun prokuroru vəzifəsində daşıyan Yusif İldırımzadə, sabiq Daxili İşlər Naziri, Təhlükəsizlik Şurasının katibi Ramil Usubovun qudasıdır. O, eyni zamanda bir müddət əvvəl bağlanan Əmrah Bankın rəhbəri Yunis İldırımzadənin qardaşıdır. Maraq üçün bildirək ki, Yusif İldırımzadə 2007-ci ildən Xətainin prokuroru idi. Nəsimi rayon prokuroru vəzifəsindən azad edilən Salman Məmmədli, Ali Məhkəmənin sədri Ramiz Rızayevin xalası oğludur. Maraq üçün bildirək ki, o bu posta 2012-ci ildə təyin edilmişdi. Salman Məmmədli Nəsimi rayonundan öncə Axsunun prokuroru olub. Yevlaxın təqaüdə göndərilən prokuroru Elxan Pənahov isə Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahovun qardaşıdır. Elxan Pənahov daha öncə Salyanın prokuroru olub. O, Yevlaxa 2011-ci ildə təyinat almışdı. Onu da qeyd edək ki, Azərbaycan qanunvericiliyinə görə rayon və şəhər prokurorları baş prokurorun əmri ilə 5 illik müddətə təyin olunurlar. Əlavə edək ki, baş prokuror Kamran Əliyevin 5 rayonun prokurorunu təqaüdə göndərməsi ilə bağlı xəbəri ilk olaraq Sabah az sayta çatdırmışdı.